Tanınmış teleaparıcı Aytən Səfərov ötən həftə xəstəxanadan evə buraxılıb. Xatırladaq ki, aprelin 17-si saat 7 radələrində Xətay rayonunun 8 noyabr prospekti ilə Sadıqcan küçəsinin kəsişməsində İsmail Məmmədovun idarə etdiyi Hyundai EX35 markalı avtomobillə Aytən Piriyevanın idarə etdiyi avtomobil toqquşub. Hadisə nəticəsində İsmail Məmmədovun idarə etdiyi avtomobildə olan sərnişin Ayxan Əliyev aldığı bədən xəsarətləri nəticəsində xəstəxanaya yerləşdirilib və orada ölüb. Baş verən yol nəqliyyat hadisəsi üzrə Xətay rayon polis idarəsində cinayət məcəlləsinin 263.2 maddəsi ilə cinayət işi qaldırılıb, istintaq hərəkətləri aparılır.